Bir tərəfdən sən deyirsən ki, torpaqlarımızı işğaldan az vaxt ərzində azad edə bilərik. Digər tərəfdən deyirsən ki, yox, biz nəyisə qan tökülsün. Yəni müharibədir, müharibədə qan töküləcəkdir. Baş nazirin müavini keçmiş Qasımkomun sədri Əli Həsənovun Azərbaycan ordusu istəsə Dağlıq Qarabağ işğaldan bir günə azad edər, amma prezident İlham Əliyev yenidən qan tökülməsini istəmir ifadəsi cəmiyyətdə bir mənalı qarşılanmadı. Qarabağ Azadlıq Təşkilatının sədri Akif Nağı Kanal 13-ə müsahibəsi zamanı qeyd etdi ki, cəmiyyətin böyük bir qismi artıq nazir, deputat, digər məmurların fikirlərini ciddiyə almır. Eyni zamanda Akif Nağı qeyd etdi ki, müharibəsiz Qarabağ işğaldan azad oluna bilmirsə müharibə başlamalıdır. Əli Həsənovun bu açıqlaması, yəni biz istəsək bir günə, Azərbaycan istəsə bir günə Qarabağı azad edəyər, İrəvanı da azad edəyər. Bu ifadə ikili hisslər doğurur. Birincisi, Əli Həsənov başnazirin müavinidir, rəsmi şəxsdir və bu hökumətin rəsmi mövqeyi kimi bunu qəbul edirik və bir qədər deyək ki, bir ümid yaranır ki, daha doğrusu ümidimiz artır, güclənir ki, Azərbaycan ordusunun belə bir gücü var, rəsmi şəxs bu şəkildə bunu deyirsə. Amma digər tərəfdən o ikili hiss deyirəm, digər tərəfdən onda çox böyük bir təəssüf hissi doğurur ki, o hissi də yaradır bizdəkin. Əgər biz Qarabağa bir günə və ya qısa müddətə azad edə bilərsə, nə üçün bunu buna dözürük və nə üçün torpaqlarımız işğalda qalır? Bu bunun cavabı yoxdur. Yəni bəhanə kimi demək olar ki, qan tökülməsini istəmirlər və s. və elə axır. Bunlar hamısı bəhanədir. Əgər bizim gücümüz varsa, bizim çəkinəcək bir yerimiz yoxdursa, xaricdən bir çəkinəcək bir yerimiz yoxdursa, bizə kimsə təsir edə bilmirsə, biz müstəqil siyasət yerdə biliriksə, qərarı özümüz verə biliriksə, dövlət olaraq özümüz qərar verə biliriksə, cəmiyyət artıq qərarını veribdir. Söhbət dövlətin, dövlət rəhbərliyinin qərarından gedir. Verə biliriksə, onda bu məsələdə mən hesab edirəm ki, çox da tamamilə bir anlaşılmaz bir vəziyyət yaranır. Bir tərəfdən sən deyirsən ki, torpaqlarımızı işğaldan az vaxt ərzində azad edə bilərik. Digər tərəfdən deyirsən ki, yox, biz nəyisə qan tökülsün. Yəni müharibədir, müharibədə qan töküləcəkdir. Heç kəs istəmir ki, dağıntı olsun. Heç kəs istəmir ki, övladı getsin, həlak olsun, şəhid olsun. Amma bizim başqa yolumuz yoxdursa, Ermənistan öz mövqeyindən geri çəkilmirsə, Azərbaycana qarşı həyasız bəyanatlar verirsə, Azərbaycanın torpaqlarında at oynadırsa, istədiyini edirsə, elə bu günlərdə məlumat gəldi ki, Ermənilər artıq üçüncü yolu çəkirlər Ermənistandan Qarabağa, Dağlıq Qarabağa. Və bu günləri Ermənistanın baş naziri BMT-nin tribunasından Azərbaycana qarşı ağla sığmaz fikirlər səsləndirirsə, Azərbaycanı ittiham edirsə, güya Azərbaycan danışıqlarda barışmaz tərəf kimi çıxış edir, qeyri-konstruktiv tərəf kimi çıxış edir. Yəni bu cür sözləri bunlar deyirlərsə, Azərbaycanı ittiham edirlərsə, indi orada bir məsələni mən sizə deyim ki, bu indi BMT Baş Assambleyasının 74-cü sessiyasında müəyyən məsələlərə də aydınlıq gəldi. Tutaq ki, siz də mətbuatdan izlədiniz, Türkiyə prezidentinin açıqlaması özünün strateji müttəfiqləri ilə bağlı gözlənilməz bir mövqe qoydu ortaya ki, yəni nə Rusiya, nə də İran bizim strateji müttəfiqimiz deyil. Belə çıxdı ki, Amerika Birləşmiş Ştatları strateji müttəfiqli o əlaqəni saxlayır. NATO çərçivəsində hərəkət etməyə üstünlük verir. Burada belə bir məlumat mövqe oldu. Bunu da üzərində düşünmək lazımdır. Biz əksinə hesab edirik ki, bunu o şəkildə də təqdim edirdik indiyənə qədər ki, qeyri-rəsmi də olsa bir hərbi blok formalaşır regionda. Yəni Türkiyə, İran, Rusiyanın arasında. Və bunda hesab edirik ki, müsbət bir prosesdir bu. Əgər Amerika dünya meydan oxuyursa öz müttəfiqləri ilə və yaxud özlərinin əlaltıları ilə bir yerdə yeni bir ittifaq formalaşırsa, bunun Azərbaycan öz maraqları üçün istifadə edə bilərdi. Qarabağın azad olması üçün istifadə edə bilərdi. Yəni cəmiyyət öz mövqeyini bildirir, mətbuat vasitəsilə ictimai rəyi formalaşdırır. Onların cavabını və yaxud onlarla bağlı hakimiyyət qərar qəbul etməlidir. Hakimiyyət qərarını verməlidir. Hakimiyyətin ixtiyarıdır. Bu hökumətin başçısı qərarını verməlidir, dövlətin başçısı qərarını verməlidir. Ona görə cəmiyyət ancaq reaksiyasını verir. Reaksiya da ondan ibarətdir ki, bu cür ifadələri bəzi məmurlar hansı məqsədləsə diqqətə gəlmək istəyirlər, özlərinin daha vətənpərvər olduğunu göstərmək istəyirlər və yaxud nəyisə göstərmək istəyirlər, nəyisə söz xatirinə bəzən deyirlər. Deyirlər, amma cəmiyyət artıq reaksiyası ondan ibarətdir ki, bu cür deyilən sözlərə o qədər əhəmiyyət də vermir. Ciddiyə də almır. Çox pis tendensiya budur. Əgər bu günləri Azərbaycanın hər hansı bir rəsmi nümayəndəsi sözünü deyirsə, cəmiyyət onunla bağlı özünün nəticəsini çıxartmalıdır ki, artıq
gücümüz bu səviyyədə də məsəl üçün müharibəni başlamaq, yəqin ki, hakimiyyət artıq müharibəni başlamaq istəyir. Amma bu cür vaxtaşırı, bu cür ifadələri işlətməklə cəmiyyət üçün də elə bir ki, adiləşdirirlər. Cəmiyyət hər dəfə deyir ki, kimsə gündəmə gəlmək istəyir, ona deyir. Hətta indi xatırlayırsınız, 2013-cü ildə yeni müdafiə nazirimiz gəldi, vəzifəyə gəldi. Çox böyük ümidlər vardı, 1 il, 2 il bunu dediyi ifadələrə də. İndi ona da artıq deməli ifadə verən yoxdur. Dünənləri müdafiə naziri ifadə vermişdi ki, müharibəyə hazırıq. Əvvəl-əvvəl bu sözləri deyəndə bizdə bir ruh yüksəkliyi yaranır cəmiyyətdəkin. Müdafiə naziri bunu deyirsə, rəsmi bir şəxsdir. Deməli, bu gün sabah müharibə başlayacaq. Çünki əgər hazırsanız da başlamalısan da.